Salamun aleyküm. Bu mənim özümün sifariş verdiyim yuvadır. Folluq boyda. Bir dənə hündürlüyü yoxdur. Yəni folluq boydadır. Belə bir yuvadır. Asılqanı məsələn kimsə deyir mən qəfəsin o təmirindən necə asım. Belə bir kurço kalmışam. Bir de burada da aradasam. Burada. Böyle bir kurçoktu. Vurursan bağlıysam. Bunu da niye göre ortadan bağlamışam? Ortadan ona göre bağlamışam ki bak. Bu demirin o yüzde olan demir var idi. Bak burada. Ora bağlayabilirim. Bak bunlar kimi. Bak bunlar necə bağlamışam bak. Buradan asma olsun. Bak bunu da həmsin. Necə bağlamışam. Bak belə asma olsun orada. Yəni belə şeylər. Maraqlı bir şey.